Kim deyə bilərdi zamansız fəleyi, salaraq yadına xatırlar sizi. Gənc yaşınızda qıyıb canınıza, alaraq qoynuna aparar sizi. Vətən sevgisiylə fərman gözlədiyiz, nə fəryad diliyib aman gözlədiyiz, məqama yetmək üçün zaman gözlədiyiz, ayırdı hər kəsdən bu məzar sizi. Həyatın yolları bəzəylənməmiş, dualar hələ tam diləylənməmiş, ömürün günləri çiçəylənməmiş, aldı avuşuna sonbahar sizi. Bu canı qıyanlar zalim adamdı, sizlərin anası mənim anamdı, sizin yerləriniz ali məqamdı, çıxarmaz yadından bu diyar sizi, çıxarmaz yadından bu diyar sizi.